Salam. Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 20.00 alan buraxılış efirdədir. Studiyada Nino Paşayevadır. Azərbaycan Müdafiə Nazirliyi sərhəddə vəziyyətin gərginləşməsi nəticəsində həlak olan hərbçilərin məlumatlarını dəqiqləşdirib. Nazirlikdən verilən məlumata əsasən, sentyabrın 12-sində Azərbaycan-Ermənistan sərhədində baş verən toqquşmalar nəticəsində 71 Azərbaycanlı hərbçi həlak olub. Nazirlik həlak olanların tam siyahısını da dərc edir. Öz növbəsində Ermənistanda sentyabrın 12-sində sərhəddə baş verən toqquşmalarda 105 nəfərin öldüyü deyilir. Yerevanda 7 dinç sakinin yaralandığı, 100-dən çox evə ziyan dəydiyi iddia edilir. Bugün səhər saatlarından Ermənistanla Azərbaycan sərhədində nisbi sakitlik hökm sürür. Heç bir ciddi insident baş verməyib. Avropa İttifaqı xüsusi bəyanatında Ermənistan və Azərbaycan arasında ateşkəs razılaşmasını alqışlayıb. Brüsseldə sazişin sentyabrın 14-də saat 20.00-da qüvvəyə mindiyi deyilir. Bugün Azərbaycan və Türkiyə liderləri Özbəkistanda Ermənistan-Azərbaycan sərhədindəki vəziyyəti müzakirə ediblər. İlham Əliyevin Rusiya Prezidenti Vladimir Putinlə görüşü sabaha planlaşdırılıb. Salomə Zurabişvili Ermənistan və Azərbaycan sərhədində yaranmış mürəkkəb vəziyyətə münasibət bildirir. Gürcüstan iki qonşumuz və dostumuz olan Ermənistan və Azərbaycan arasında təhlükəli eskalasiyanı qınayır. Dinç Qafqaz əhalimizin gələcəyinə xeyir verəcək daha güclü, inkişaf etmiş və müstəqil regiona aparan yoldur, deyə o yazır. Biz heç vaxt Ermənistanın ərazi bütövlüyünü şübhə altına alan sənədi imzalamayacaq. Bu barədə ölkənin baş naziri Nikol Paşinyan sosial şəbəkədə video müraciətində bildirib. Ermənistan hökumətinin başçısı Azərbaycan saytlarının yanlış məlumatlar yaydığını açıqlayıb. Azərbaycan və Rusiya prezidentləri sabah Özbəkistanda cari sammit çərçivəsində görüşəcəklər. Görüşün əsas mövzusu Ermənistan-Azərbaycan arasındakı gərgin vəziyyət olacaq. Ən son məlumatlara görə indiki mərhələdə sərhəddə vəziyyət stabildir. Gecədən sonra heç bir ciddi insident müşahidə edilməyib və atışma bütün istiqamətlərdə dayanıb. Paralel olaraq Ermənistanın paytaxtında parlament binası yaxınlığında aksiya keçirilib. Vətəndaşlar ölkənin baş nazirinin istifasını tələb ediblər. Miting iştirakçıları küçəni də bağlayıblar. Parlament müxalifətinin böyük bir hissəsi İstintaq Komissiyasının yaradılması tələbi ilə birləşib. Onlar 2016-17-ci illərdə və ondan sonraki illərdə Gürcüstanın Dövlət Təhlükəsizlik Xidmətinin nümayəndələri ilə Rusiya xüsusi xidmət orqanları arasında mümkün əməkdaşlığın müəyyən edilməsini tələb edirlər. İstintaq Komissiyasının yaradılması üçün büroda qeydiyyatdan keçməzdən əvvəl 30 səs tələb olunur. Yekun qərar üçün isə 50 deputatın dəstəyi lazımdır. Müxalifət bugündən imza toplamağa başlayıb. Təşəbbüs Lelon fraksiyasına məxsusdur. Partiyada komissiya ideyasının TV Pirveli televiziya şirkəti tərəfindən yayımlanan materiala əsaslandığı deyilir. İndiki mərhələdə Vətəndaşlar Partiyasının deputatlarının layihəyə imza atmayacağı məlumdur. Bugündən Ombudsmanlığa namizədlərin seçimi başlayır. Parlamentin sədri bununla bağlı sərəncamı artıq imzalayıb. Sənəddə Ombudsmanın seçiləcəyi konkret meyarlar təsvir olunur. Qanunverici orqanda namizədlərin müraciətlərinin qəbuluna bugündən başlanır. Həmçinin bugündən müsabiqə komissiyası yaradılacaq. 9 nəfərdən ibarət qrup kimi Ombudsman olmaq üçün lazım olan şərtlərə cavab verdiyini qiymətləndirməlidir. Deputatlar əvvəlcə komitə formatında aplikantları dinləyəcək. Daha sonra siyasi qüvvələr onların arasında namizədlər seçəcəklər. Daxili İşlər Naziri Dövlət Təhlükəsizlik Xidmətinin keçmiş yüksək rütbəli məmuru Soso Qoqaşulinin qanunsuz dinləmələrdən bəhs edən növbəti məktubuna münasibət bildirir. Vaxtan Qomelauri Soso Qoqaşulinin Bidina İvanişvilini tanımadığını və onun tərəfindən dinləmələrin Bidina İvanişvilinin göstərişi ilə həyata keçirildiyinə dair yayılan məlumatların həqiqətə uyğun olmadığını bildirir. Qomelauri ölkədə qeyri-qanuni gizli dinləmələrin aparılmadığını və keçmiş yüksək rütbəli məmurun irəli sürdüyü ittihamların nə ilə bağlı olmasının onun üçün anlaşılmaz olduğunu qeyd edib. Ukraynada döyüşlər davam edir. İşğalçılar Baxmut rayonunu növbəti dəfə bombalayıblar. Nəticədə çox mərtəbəli bina dağılıb.
Toretskdə isə yerli xəstəxanaya zərbə endirilib. Partlayış səsi Xarkovda da eşidilib. Buna dək isə Volodimir Zelenski bölgəyə səfər edib. Ukrayna mətbuatı Xerson istiqamətində əks hücum əməliyyatının uğurla həyata keçirildiyi barədə yazır. Ölkə ordusu Xersona 25 kilometr aralıda yerləşən bir yaşayış məntəqəsini azad edib. Cənubda Ukrayna ordusu Rusiyaya məxsus hərbi təyyarə və 11 tankı məhv edib. Ukrayna baş qərargahı tərəfindən yayılan məlumatda müharibə başlayandan bəri 53 min Rus əskərinin Ukrayna qüvvələri tərəfindən məhv edildiyi deyilir. COVID-19 pandemiyasının sonu görünür. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri açıqlama verir. O, dünyanın pandemiyaya son qoymaq üçün daha yaxşı vəziyyətdə olmadığını bildirib. Biz hələ orada deyilik, lakin son görünür, deyə Ümumdünya Səhiyyə Təşkilatı rəhbəri açıqlayır. Qərb mediasının hesablamalarına əsasən, 2019-cu ilin sonunda Çində ortaya çıxan virus 6 milyondan çox insanın ölümünə və 606 milyonun yoluxmasına səbəb olub. Pandemiya qlobal iqtisadiyyata və səhiyyə sistemi böyük zərbə vurub. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən verilən məlumatda ötən həftə COVID-19-dan dünyasını dəyişənlərin sayının 2020-ci ilin martından bəri ən aşağı göstərici olduğu deyilir. Ölkə miqyasında yeni dərs ili başladı. Bütün ictimai məktəblərdə tədris prosesi yenilənib. Ölkə miqyasında 2085 ictimai məktəbdə ilk zəng çalınıb. Ümumi təhsil müəssisələrində pandemiya səbəbilə tətbiq olunmuş tənzimləmələr tamamilə qaldırılıb. O cümlədən onlayn və hibrid rejimdə tədris olmayacaq. Tədris prosesi birbaşa siniflərdə keçiriləcək. Maska taxmaq, dezobariyerdən keçmək və masalar arasında məsafə saxlanılması kimi öhdəliklər də qaldırılıb. Şahmat bütün birinci siniflərə yeni fən kimi əlavə olunur. Bunun üçün Şahmat Federasiyası 4000-ə yaxın müəllim hazırlayıb. Bundan əlavə pilot rejimdə hərbi iş adlı dərsin keçiriləcəyi ölkə üzrə 18 məktəb seçilib. Xüsusi hazırlıq keçmiş hərbi zabitlər həftədə bir dəfə şagirdlərə bu fənni tədris edəcəklər. Pilot rejim üçün 150 dövlət məktəbi seçilib. Məktəblərdə idman dərsinə təmassız rəqbi əlavə olunub. Söhbət rəqbi ittifaqı ilə əməkdaşlıq çərçivəsində hazırlanan proqramdan gedir. Bu sizə 20.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.